İsveçrədə səs verməyə qoşuluruq. 7 fevral mən və Aslan parçası İlham Əliyevə səs verəcəyik. Səsimiz vaxt belə olacaq. Aslan parçasının nəcisini indi aparıb İlham Əliyevin seçki qutusuna atacaq. İlham Əliyev, sən çox şərəfsiz biqiriyyətsən. Sən ən cındır klana rəhbərliyi eləyirsən. Ailəndən başla. Fahişə Paşayevlər klanı Azərbaycanı göt gününə qoyubdur. Qaynatan maşennik, kürəkənin maşennik, arvadın, qızların maşennik Azərbaycanı yaman günə qoyursunuz. Səs vermədə Aslan parçası da iştirak eləyir və səsini İlham Əliyevə verəcək. Yeri gəlmişkən Avropada bu Aslan parçasına verilən dəyər Azərbaycan vətəndaşına, şəhid ailəsinə, qazisinə verilmir. Bir aylıq rastxodu 250-300 manatdır. Səs verməyə gedənlər ilk öncə fikirləşsinlər ki, sizin neft, qaz, sokar ölkəsində qızıl yataqları olan bir ölkədə it qədər dəyəriniz yoxdur. Bəli, gəldik səs vermə yerinə Aslan parçası ilə. Bu da bizim səs vermə qutumuz. Mən İlhamla irəli deyirəm. İlham Əliyev, sənə uğurlar arzulayıram. Ümid edirəm ki, hələ 7 il mən səni söyəcəm, Aslan parçası isə səni mundarlaşdıracaq. İlhamla irəli, Aslan parçasının nəcisi ilə.